İcra başçısının qardaşı oğlu bıçaqlandı. Göyçay rayonunda bıçaqlanma hadisəsi baş verib. Oxazın məlumatına görə rayon sakini əvvəllər məhkum olunmuş Cəbrayılov Səməd Surxay oğlu yaşadığı evin qarşısında naməlum şəxslər tərəfindən bıçaqlanıb. Cəbrayılov yaxınlarının köməkliyi ilə Göyçay rayon mərkəzi xəstəxanasına çatdırılıb, yaralı dərhal əməliyyat olunub, hazırda vəziyyəti orta ağırdır. Qeyd edək ki, Səməd Cəbrayılov Göyçay rayon icra hakimiyyətinin başçısı Mehdi Səlimzadənin qardaşı oğludur. O bir müddət əvvəl Göyçay rayon gənclər mərkəzinin rəhbəri və icra hakimiyyətində şöbə müdiri vəzifəsində çalışıb, faktla bağlı araşdırma aparılır.